Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban Əliyeva rəsmi Instagram səhifəsində ölkəmizin işğaldan azad edilmiş Zəngilan və Qubadlı rayonlarından görüntülər paylaşıb. Burada aşağı Mollu kəndi. Şəhidimiz Əsgərov Rüfətin şəkili. Allah rəhmət eləsin. Bütün şəhidlərimizə rəhmət eləsin. Hər şeyi yenidən quracaq. Yolları da, bütün digər infrastruktur layihələrini yenidən quracaq. Gözəl mənzərə. Bu da yəqin ki bazar çayıdır. Çünki Qubadlının bir tərəfindən Həkəri çayı axır. Digər tərəfdən bax buradan görsənir. Körpü görünür. Körpü baba buradan. Digər tərəfdən bazar çayı. Buna Bərgüşət çayı da deyirlər. Bu da Qəziyan kəndi. Bax, ermənicə nəsə yazıblar orada deyən. Qubadlı şəhəri. Şəhərin girəcəyində ermənilər hərbi baza tikiblər. Gün də çıxdı. Təbiət də bizi alqışlayır, salamlayır. Sahibləri gəlib bu torpağa. Zəngilan. Zəngilan şəhərinə az qalır. Zəngilanda da düşmən hər şeyi dağıdıb, baxın, dağılmış evlərimiz.